dəyərli izləyicilərimiz, həftə sonu və ötən günlə vəd verdiyimiz kimi yenə fərqli məkandan, Quba rayonundan biz sizi salamlayırıq. Gününüz uğurlu olsun, sevgili olsun. Diləm zaman itirmədən Şəbnəm oxusun bizim üçün. Artıq iki gündür ki, Quba rayonundan maraqlı verilişlər çəkirik. Biz bir neçə çəkişimizi axşama salmışıq. Fərqli olsun, biz fərqliyi sevirik. Düşdür yenə yadıma, gülüşün, baxışın, yerişin. Düşdür yenə yadıma, mənə istəyirəm deməyin. Xoş təəssüratlarla ayrılacaq Qubadan. Əli gəlim.